Suriyanın cənubunda və Şər Əsəd rejiminin nəzarətində əziyyət çəkən Dera əyalətindəki bir şəhərdə artilleriya hücumunda 3 uşaq olmaqla 6 mülki şəxs həyatını itirib. Yerli mənbələrə görə intensiv hücumlardan sonra Əsəd rejiminin daxil olduğu və 2018-ci ilin iyul ayında Rusiyanın tətbiq etdiyi uzlaşma ilə nəzarət etmək üçün mübarizə apardığı Dera bölgəsində gərginlik davam edir. Əsəd rejimi qüvvələri dünən Deranın qərb kəndindəki keçmiş hərbi müxaliflərinin yaşadığı celin bölgəsinə daxil olmağa çalışıb. Bu hadisədən sonra bölgədəki kə müş müxaliflər də şəhərə girməyə çalışan rejim əskərləri ilə toqquşub. Qeyd edək ki, qəsəbədə gərginlik hələ də davam edir.